Daxili İşlər Nazirliyində 2021-ci ilin birinci yarısında fəaliyyətin nəticələri və qarşıda duran vəzifələrə həsr olunmuş video konferans formatında kollegiya iclası keçirilib. İclası giriş sözü ilə Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvəzov açıb. O, Cənab Prezidentin sərəncamları ilə 26 əməkdaşın və 12 hərbi qulluqçunun dövlət mükafatlarına layiq görüldüyünü, rəhbər vəzifəli 4 əməkdaşa ali xüsusi rütbə verildiyini, həmçinin vətən müharibəsində döyüş tapşırıqlarını yerinə yetirən 1690 hərbi qulluqçunun dövlət təltiflərinə, o cümlədən 4 nəfərə vətən müharibəsi qəhrəmanı adının verildiyini, habelə xidmətdə fərqlənmiş yüzlərlə əməkdaşın və hərbi qulluqçunun mükafatlandırıldığını bildirib. Ayrıca olaraq narkotiklərlə mübarizənin vəziyyətinə toxunan nazir son illər müvafiq sahədə görülən işləri müsbət qiymətləndirib. Daxili İşlər Nazirliyinin bu məsələdə cəmiyyətin yetkin təbəqəsinə, sağlam düşüncəli hər bir vətəndaşa güvəndiyini, mediyadan, sosial şəbəkələrin aktiv istifadəçilərindən, o cümlədən bloqerlərdən daha böyük fəallıq gözləntilərinin olduğunu, narkotiklərə yox devizinin hamılıqla dəstəklənəcəyinə inandığını qeyd edib.